بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، أنس بن مالك رضي الله عنه Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm belə rəvayət eləmişdi: Təsəhharu fə innə fissəhuri bərəkəh. Səhur edin, həqiqətən səhurda bərəkət vardır. Hədisi Buxari və Müslim rəvayət etmişdilər. Bu hədis ona dəlalət edir ki, oruç tutan kəs səhur eləməlidir. Çünki səhurda çoxlu bərəkət var, həm dini bərəkət, həm də dünyavi bərəkət. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bunu, yəni səhurda bərəkətin olmasını bizi səhura həvəsləndirmək üçün, rəğbətləndirmək üçün zikr etmişdi. Və ərəb dilində səhur sözü, yəni fəthə ilə olanda, ənlə olanda səhur, səhər vaxtı oruç tutanın, yəni orucunu saxlamamışdan, imsakından qabaq yediyi yeməyə deyilir. Və suhur isə damma ilə, u ilə o yeməyi yeməyə deyilir. Və başqa bir hədisdə, Cabir radiyallahu anhunun hədisində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə buyurmuşdu: Mən əradə ən yasumə fəliyəstəsəxxar bir şey. Kim oruç tutmaq istəyirsə, bir şeylə səhur etsin. Hər hansı bir şeylə səhur etsin. Bu hədisi İmam Əhməd rəvayət eləmişdi və Şeyx Albani ona səhih demişdi. Və bu hədislərdəki əmr, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm əmri vacibliyə yox, istihbaba, yəni sünnət olmasına dəlalət edir. Səhurun sünnət olmasına, vacib yox, sünnət olmasına dəlalət edir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm iki günü dalbadal, yəni birləşdirərək səhur etmədən oruç tutması da varid olub. Və səhurdakı bərəkətlərə gəldikdə isə dünya və axirətlə bağlı bərəkətlər toplaşıb səhurda və onlardan bəzilərini qeyd eləmək istəyirəm. Onlardan birincisi odur ki, səhurun bərəkətindəndir ki, o ibadət üçün insanı qüvvətləndirir. Oruç tutan kəs səhur edir və bunun səbəbi ilə bədəni qüvvətli qalır və Allaha itayətdə, ibadətdə bu ona kömək eləmiş olur. Çünki bir də iftaracan o heç nə yeməyəcək və səhur da etməsə bədəni çox zəifləyə bilər və ibadət etməyə mane ola bilər. Çünki ac olan kəs ibadət eləməyə tənbəllik eləyir və bu, yəni, hamımızın bildiyi bir şeydir. Ac olarkən insan istədiyi kimi ibadətlərdə çalışa bilmir. Onları yaxşı yerinə yetirə bilmir. Sonra ikincisi, səhurun bərəkətindəndir ki, səhur eləyən kəs aclığın səbəb olduğu pis əxlaqlardan uzaq olur. Və səhur edən kəs əhvalı yaxşı olur və insanlarla davranışı da yaxşı olur. Çünki ac olanda insan tez əsəbləşir, qəzəblənir və ondan, yəni, pis ədəblər, pis əxlaqlar çıxa bilər. Lakin əgər səhər yiyərsə, çox acımaz və bu pis ədəblərdən də özünü qorumuş olar. Səhurun bərəkətlərindən üçüncüsü də odur ki, səhur edən kəs
orucundan çox yorulmur, ona çox ağır gəlmir oruc və ona görə də başqa günlərdə də oruc tutmağa rəğbətli olur. Çünki görür ki, oruc tutmaq əslində elə də çətin bir şey deyil. Və Ramazandadsa Ramazanı tamamlamağa daha da həvəsli olur və başqa günlərdə də, Ramazandan başqa günlərdə də oruc tutmağı özünə asan bilir. Sonra səhurun bərəkətlərindən dördüncüsü və ən mühümlərindən biri də odur ki, səhur etmək sünnəyə ittiba, sünnəyə tabi olmaqdır. Əgər səhur edən kəs Peyğəmbərimizə sallallahu aleyhi və səlləm itayət etmək, onun yolu ilə getməyi, onu özünə nümunə tutmağı niyyət edərsə, onda onun səhuru, səhur etməyi ibadət olar. Və buna görə o, savab qazanar. Həmçinin əgər o səhuru ilə, yəni o vaxtı yeməyi və içməyi ilə bədəninin qüvvətlənməsini, yəni Allaha ibadət üçün, orucunu yaxşı tutmaq üçün, həmçinin namazlarını yaxşı qılmaq üçün bədəninin qüvvətlənməsini niyyət edərsə, onda buna görə də o savab qazanmış olur. Sahurun bərəkətlərindən beşincisi odur ki, insan o vaxtı yuxudan oyanır. Sahur vaxtı çünki gecənin son vaxtıdır. Və bu vaxtda bilirsiniz ki, Allah Taalanın dünya səmasına endiyi və mənə dua edən varmı, onun duasını qəbul edeyim. Məndən bağışlanma diləyən varmı, onu bağışlayım. Dediyi bir vaxtdır. Və bu vaxt sahura duran kəs namaz qıla bilər, dua edə bilər. Və bunda da onun üçün çox böyük xeyirlər var. Həmçinin Əbu Səid Əl-Xudri radiyallahu anhu rəvayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah və mələklər səhur edənlərə salavat deyirlər. Allahın salavatı qulunu mələklərin yanında, ən uca məclis olan mələklərin yanında onu yaxşı əməlləri ilə, yaxşı vəsfləri ilə zikr eləməsidir. Mələklərin salavatı isə həmən kəs üçün dua etmələridir. Və bu hədis qabaqda inşallah tam ləfzi ilə gələcək. Sonra səhurun bərəkətlərindən altıncısı odur ki, səhur kitab əhlinə, qeyri-müsəlmanlara müxalif olmaqdır. Və müsəlmana əmr olunub ki, kitab əhlindən seçilsin və onlara oxşamaq ona qadağan edilib. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, bizim orucumuzla kitab əhlinin, kitab əhli deyəndə Yahudi və Xristiyanlar nəzərdə tutulur. Bizim orucumuzla kitab əhlinin orucu arasındakı fərq sahur yeməkdir. Bu hədisi İmam Müslim rəvayət etmişdi. Sahurun bərəkətlərindən yeddincisi fəcr namazını cəmaatla qılmaqdır. Və fəcr namazını ən fəzilətli vaxtında cəmaatla bir yerdə qılmaqdır. Və fikir versəniz, Ramazan ayında məscidlərdə sübh namazında olan cəmaat daha çox olur. Yəni, başqa aylara baxanda görürsən ki, sübh namazında məsciddə cəmaat azdır. Lakin Ramazanda isə namaz qılanların, sübh namazına gələnlərin sayı çox olur. Və bu da ona dəlildir ki, onlar səhura durur və səhura durmaq səbəbi ilə də məscidə gəlib namazlarını cəmaatla qıla bilirlər. Bütün bunları bildikdən sonra oruç tutan müsəlman səhura həris olmalı və onu tərk eləməməlidir. Yəni, bir az da yatım deyə
tuta bilərəm, eybi yoxdur, acımıram, mən tuta bilirəm. Belə şeylərə görə gərək səhurdan qalmasın, səhurun bərəkətindən məhrum olmasın. Ən kiçik şeylə olsa belə, hədisdə gəldiyi kimi, hər hansı bir şeylə səhur etsin. Bir stəkan, bir qurtum su olsa belə. Və bilsin ki, bununla o, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm sünnəsinə tabi olmuş olur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhur edib və bunu ümmətinə əmr eləyib və bizim ümmətin xüsusiyyətindən olduğunu bildirib. Kitab əhli ilə bizim aramızdakı fərq olduğunu bildirib. Və səhur ən kiçik bir şey ilə də, bayaq dediyimiz kimi, ən kiçik bir şey ilə də bir xurma ilə və ya su ilə və s. də səhur etmiş sayılır. Vacib deyil ki, yəni çox sayda, yəni çoxlu yemək yesin. Və hər hansı bir müəyyən yemək də vacib deyil ki, məhz bu yemək yeməlidir. Nə yiyə bilirsə, o da xeyirdir, o da bərəkətdir. Əbu Hureyranın radiyallahu anhu rəvayət etdiyi hədisdə Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurur. Ni'mə səhuril mümin ət-tamr. Müminin ən yaxşı sahuru xurmadır. Və ya başqa cür desək, daha düzgün olar, xurma müminin nə yaxşı sahurudur. Və bu hədisi Əbu Davud rəvayət edib və Albani də ona səhih olduğunu deyib. Başqa bir hədisdə, bayaq bir hissəsini qeyd etdiyimiz hədisdə, Əbu Səid Əl-Xudri radiyallahu anhu deyir ki, Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurdu. Əs-suhuru əklətun barəkə, fələ tədəuh وَلَوْ أَنْ يَجْرَعَ أَحَدُكُمْ جَرْعَةً مِنْ مَا فَإِنَّ اللّٰهَ وَمَلَائِكَتَهُ يُصَلُّونَ عَلَى الْمُتَسَحِّرِينَ Peygamber sallallahu aleyhi ve sellem buyurur, suhur, yani sahur etmək, bərəkətli yeməkdir. Və onu tərk etməyin. Hətta bir qurtum su olsa belə, onu tərk etməyin. Çünki Allah və mələklər səhur edənlərə salavat deyir. Və salavatın da mənasını dediyi, Allahdan salavat nədir və mələklərdən salavat nədir. Bu hədisi də İmam Əhməd rivayət edib və Şeyx Albani də buna Həsən deyib. Sonra keçək səhurla əlaqəli başqa bir məsələyə. Səhur üçün ən fəzilətli, ən yaxşı vaxt hansıdır? Zeyd ibn Səbit radiyallahu anhu belə demişdi. Peyğəmbərlə sallallahu aleyhi və səlləm səhur etdi, sonra o namaza qalxdı. Sonra ravi Zeyd ibn Səbitdən soruşur ki, azanla, yəni burada azan deyəndə iqaməni nəzərdə tutur, səhurun arasında nə qədər vaxt var idi? Və Zeyd ibn Səbit də deyir ki, 50 ayə qədər. Bu hədisi Buxari və Müslim rəvayət etmişdilər. Və bu da ona dəlildir ki, sahuru Peyğəmbərimiz sallallahu aleyhi və səlləm fəcrə çox az vaxt qalanda edirdi. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahuru yiyib qutarandan iqamə vaxtının arasında bir insanın 50 ayə oxuyacağı qədər, Qurandan 50 ayə oxuyacağı qədər bir məsafə var. Və burada, yəni, qirayət, yəni normal, orta qirayət nəzərdə tutulur. Nə çox tez, nə də çox gec. Və bu da onu bildirir ki, sahur fəcr namazından dərhal əvvəldir. Və ona görə də bəzi yerlərdə təqvimlər yayılır və orada səhurun vaxtı namazın vaxtından yarım saat və ya daha çox əvvəl yazılır. Və müsəlmanlara elə təqdim olunur ki, sanki səhurun vaxtı
ayrıdır, tez olmalıdır, namazın vaxtı ayrıdır. Bu əslində belə deyil. Səhurun vaxtı fəcr namazına qədərdir və ən son vaxtda olması fəcr namazına, belə deyək, yəni bitişi olması daha əfsəldir. Bu barədə Buxari və Müslimdə keçən hədisi oxuduq. Çünki, yenə təkrar eləyirəm, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhuru yiyib qutarandan sonra və iqamə olana qədər cəmi 50 ayə oxumaq qədər məsafə qoyurdu. Və bu da azdır. Səhuru gecənin ortasında da eləmək olar. Yəni, bu da icazəlidir, tez də yemək olar. Lakin sünnəyə müxalifdir. Və səhur bu ad ona görə ona verilib ki, çünki o səhər vaxtı baş verir, səhər vaxtı yiyilir. Və səhər vaxtı da gecənin ən son vaxtıdır. Fəcirdən qabaq ki, ən son vaxtıdır. Və həmçinin, əgər insan gecənin ortası səhur eləsə, onda fəcir namazına yatıb qalmaq ehtimalı da çoxdur. Çünki bir insan əgər deyir ki, mən gecənin yarısıdır, qoy indidən yiyim, duraram. Səhura durmaram, namaza duraram. Bu halda bir çox insan görsən ki, yatır qalır, nə səhura durur, nə də namaza durur. Və həmçinin onun səhuru ən son vaxtda etməsi onun üçün daha yaxşıdır. Onun orucunu daha asanlaşdırır. O daha gec acıyır. Və orucun ədəblərindən biri də odur ki, səhurda ona kifayət edəcək qədər, yəni normal yemək yesin. Çox yeməsin. Və çox yemək onda tənbəllik yaradacaq. Və başqa tibbi problemlər də yarada bilər. Az bir şey və ya kifayət edəcək qədər bir şey ilə səhur etməsi onun üçün daha yaxşıdır. Və necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bayaq oxuduğumuz hədisdə deyirdi ki, müminin səhur olaraq etdiyi, yəni xurma necə də gözəldir. Və xurma tibb alimlərində təsdiqi ilə o vaxtı xurma yemək, çalışmaq lazımdır ki, xurma yesən. Çünki onun tibbi faydaları da çoxdur. Və o demək deyil ki, başqa yeməklər yemək olmaz. İstənilən halal şey Allahın nemətlərindən insan səhər vaxtı, səhurda yiyə bilər və bunda heç bir problem yoxdur. Və bununla bugünkü dərsimizi də sona yetiririk və Allahdan istəyirəm ki, bu dərsi hər birimiz üçün faydalı və xeyirli eləsin. Allah da bizim sahurumuza, iftarımıza və günümüzə və gecəmizə və bütün həyatımıza bərəkət versin. Allah da bu bərəkətdən bizi bu mübarək ayda, bu bərəkətli ayda bizi məhrum eləməsin. Və Allahdan istəyirəm ki, bizi doğru sözü eşidib, haqq sözü eşidib qəbul edənlərdən etsin, bizi buna müvəffəq etsin və Allah da Allah bizi öz dinində sabit qədəm eləsin və bizi haqq yoldan azdırmasın və bizi haqq yolda olarkən canımızı alsın və bizi ən uca cənnətlərinə sakin eləsin. Subhanək Allahümə bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və tub iləyik, Allahümə salli və səllim alə nəbiyyina Muhammed.